Az cavab ver, mənə sən nənəmi? Kimi gözləyirsən burada sən? Hə? David, valla heç kimi gözləmirəm. Az eski mi nədir, az, hə? Cavab ver, sən nənəmi, sənin burada nal zarın var, hə? Telefonu niyə cavab verim? Sevimsən görmədim, hə? Zəyin vururam sənə, baxırsan telefonu açmırsan, hə? Gişdiyə qoymuşsan özüyü, hə? Sən nənəmi, nə işin var burada, hə? Kimi gözləyirsən? David, valla elə şey yoxdur. Səhv başa düşmüşsən, mən heç kimi gözləmirəm. Az yalan danışma gözümün üstə baxa-baxa. Simuzan eşitdim də sənə telefonla danışıq bu da, hə? Kimləsə danışmırsan ki, görüşürsən, utanmırsan, yalan danışırsan, hə? Evdən baxçadı ilə çıxıb, gəl burada kimləsə görüşürsən, hə? Kimi gözləyirsən? Cavab ver! David, vallahi heç kimi gözləmirəm, vallahi. Ha, deyir heç kimi, yazdırım, öldürüm səni, hə? Hə? Kəsin başını sənin, hə? Sən nənəmi? Nə zarın var bəs sənin burada, hə? Sən də nə? Mən çağırmışam Gülşəni. Nə oldu, danışacaqsan, nə olur? Dedim ki, mən Gülşənlə danışacam. Hə, Gülşən zad yoxdur, nə uşaq-uşaq hərəkət edirsən, hə? Sözün var, adam balası kimi söz danışdı, hə? Evdən qaçmaqla da, Səmaya oyun gəlib, deyir ki, Tural evdən qaçıb, hə? Bu nə hərəkətlərdir? Arvadın qalıb evdə bilmir haradasa, sən Gülşən gizlini çağırıb burada görüşürsən, hə? Nədir sənin dərdin? Dərdim zadım yoxdur. Dedim Gülşənlə danışıb, çıxıb gələcəm. Nədir, mənə məsələlərin olmayıb? Ha, Gülşəni qatmıyor öz məsələləri var, başa düşdü, Gülşəni qatmıyor. David, bəlkə səndən çəkinir, icazə ver, mənlə danışdın, bəlkə nəsə problemi var. Mən də deyirəm, nə problemi var ki, evdən qaçıb da? Desin nə, desin görək, dərdi nədir də? Demirəm heç nə, danışmaq istəmirəm, başa düşmürsən, Gülşən mənim bacımdır, başa düşürsən, mən də onun qardaşı. Bizim bir sirrimiz ola bilməyiz bir-birimizə. Hər şey gələk, sən bilməlis. Həri, bilməliyəm. Arvad mənimdir, hə? Onun haqqında hər şeyi bilməliyəm. Sən məndən gizlin, ondan heç də danışa bilməzsən. Bildin? Cıxrətdə ol, gedəvə, cəmatda az da ola barmağı var. Kişi də örsən, hə? Ged öz məsələlərimi özünə əllələr, Gülşəni qatma. Mənim ailəmdən də uzaq ol. David, mən də bilmirəm niyə evdən gedib. Heç olmasa səbəbini öyrənim də. Sən kəs səsi ver. Sənlə nə evdə danışacağım mən. Düş qabağıma. Gəl evə gedirik. Mən getmirəm, mən Turalla danışacağım. Az mənim əsəblərimi oynatma. Yaxşı, David, yaxşı. Getməyəcəm, mən öyrənməliyəm. Nə, bəlkə sonra gecə olacaq. Gülşən. Yaxşı. Onsuz sənə problem yaratdım. Get Davudla. Sonra danışarıq. Get. Get. Ha, sonra zad yoxdur. Sonra zad yoxdur. Nə sonra? Sənə dedim ki, Gülşəni qatma problemlər. Bə bildin? Kişisən, get özün əl elə işlərimi. Nə görəm?